Ona kim pul verir? Aşık yığınıştır o kameranı. Kim pul verir bunu? Yok benim yani kim pul verir? Bunu mu? Ben görüyorum. Abi ben görüyorum. He? Sen verirsen ona. Kim 5 verirsen 11 lira. Bu mesela 11 niye çalım sen? Niye saçın? Sultan onu. Ah hayvanı birini niye çalım sen? 11'i 2500 maaş yanı balalı olmalı. 2500 maaş. Değerli. Niye çalım sen? Yok. Son bir neçə gündü müxtəlif rayonlardan redaksiyamıza eyni məzmunlu videolar göndərilir. Vətəndaşlar məşğulluq proqramına cəlb olunub, kurslarda iştirak edib və imtahan veriblər. Kurslarda iştirak etmiş vətəndaşlara sərəncama uyğun olaraq 5000 manat dəyərində 2 balalı iri buynuzlu heyvan verilməli idi. Bu heyvanlar vətəndaşın öz istəyi ilə alınmalı idi. Lakin hər sahədə dəllallar olduğu kimi, bu işdə də işinin peşəkarları fürsətdən istifadə edərək xəstə heyvanları alaraq vətəndaşlara verməyə çalışıb. Vətəndaşlar iddia edir ki, bu şəxslər özlərini Sosial Müdafiə Nazirliyinin işçisi kimi təqdim edirlər və həmin heyvanları heç bir sənədləşmə olmadan vətəndaşlara zorla verməyə çalışırlar. Heyvanlardan imtina edən vətəndaşlara isə deyirlər ki, əgər heyvanlardan imtina etsəniz, sizi özünü məşğulluq proqramından çıxaracaq. İşlə bağlı olaraq Yevlax Məşğulluq Mərkəzinə müraciət etmişəm. Orada qeydiyyata durmuşam. Bir müddətdən sonra məni çağırdılar təlimlərə. Təlimlərdə iştirak etmişik, vaxt qutardı, imtahandan keçdik, göz dəyməz alanda oldu, gözləmədə oldu. İmtahanlarda keçdim, bu yaxınlarda tıra doldurulmuş şəkildə, şəkillər zadə çəkilirdi, tıra doldurulmuş şəkildə gətirib qapıma mənə mal verirdilər. Amma nazirlikdən bizə nümayəndə gələndə imtahan götürənə dedilər, sizi bazara çıxaracaqlar. Mallar yəni, belə deyim də, mən şəxsən ürəyim gəlmədi ki, o heyvanları maşından düşürəm, gələşik bir dəqiqə qılçası qırılıb öləcək o heyvanlar. Yəni, bazarda o heyvanların qiyməti 300-400 manat. Həmin o malı gətirən şəxslər də Yevlax rayon məşğulluq mərkəzinin işçiləri idi. Bir də Bərdə rayonunun mal bazarının maklerləri idi. Həmin o vətəndaşları da tanıyırıq. Biz də burada Yevlax rayonunun kəndində qalırlar. Çolan kəndində qalırlar. Ceyranəli deyirlər. Ceyranəli nəvələri. Bazar alverçiləri. Bazar alverçiləri, Ceyranəli nəvələri. Xuliqandılar, banditdilər. Onlar haqqında da yəni prokuratoriyada da məlumat vermişik. Yevlax məşğulluğu deyir ki, götürsən də budur, götürməsən də budur. Cənab prezidentin də bundan xəbəri var, Sosial Müdafiə Nazirinin də xəbəri var. Cənab prezidentə burada niyə adı hallanır bilinmir. Və mən də imtina edim, götürmədim. Ona görə götürmədim ki, mənim biznes planımda 5000 manat yazılmışdı. Ancaq bunların hər qiyməti 300 manat olardı. Həm də ki, bu heyvanlar tam yararsız, yararsız vəziyyətdə idi, götürmədim. Sonra məşğulluğun işçiləri mənə bir ağ vərəq verdilər. Dedilər ki, sən buna qeyd eləməlisən ki, güya ki, mən 2 dənə boğaz inək aldım. 5000 manat pulun əvəzində. Mən də etiraz edim ki, bəs bu düzgün deyil də. Bu inəklərin hərəsinin qiyməti 300 manatdır. Qiyməti bilmiyorlar. Bunlar yani tam yararsız, tam yararsız, xəstə, qoca. Bu, İnfeksiyon idi. Bunu heç mən bir həftə saxlamaq olmazdı, bəlkə də ölərdi. Bununla əlaqədar, bəlkə bir 3 dəfə, 4 dəfə Korrupsiya İdarəsində də yazmışıq, Prezidentə də yazmışıq, Cənab Prezidentə də yazmışıq, Sosial Müdafiə Nazirliyində heç kim baxmır. Elmirə xanım Süleymanovada heç kim baxmır. Bax, elə biri Korrupsiya İdarəsinin özü. Niyə baxmır, nə səbəbə baxmır, bilinmir. Bizim də ağlımıza da, biz vətəndaşın da ağlına başqa-başqa şeylər gəlir ki, yəqin Korrupsiya İdarəsində, Sosial Müdafiə Nazirliyində nəsə əlaqəsi var. Bizim də bağımıza başqa-başqa şeylər gəlir. Ola bilməsin, baxmasınlar. Ola bilməsin ki, baxmasınlar. Cənab prezidentimizdən xahiş edirik, artıq dərəcədə xahiş edirik, biz vətəndaşların şikayətinə baxsınlar.